Sentyabrın 1-nə təyin edilən Milli Məclisə növbədənkənra seçkilərlə əlaqədar seçki bültenlərinin çapına başlanılıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiya üzvləri və katibliyin təmsilçiləri ilə birlikdə çap prosesini və bununla bağlı yaradılan şəraitlə tanış olub. Seçkilərdə 6.516.567 seçki bülteninin hazırlanacağı bildirilib. Komissiya sədri seçki bültenlərinin çapı və adiyyatı üzrə aşağı seçki komissiyalarına paylanması ilə bağlı zəruri tövsiyələrini də diqqətə çatdırıb. 5 gün qalmışa qədər biz dairələrə bültenləri çatdırmalıyıq. 3 gün qalmışa qədər də dairələrdən dairə seçki komissiyaları məntəqələrə çatdırmalıdır bültenləri. Onlara da göstəriş verilib də artıq dairə seçki komissiyalarına da. Bütün bu proseslərin hamısını biz şəffaf həyata keçirəcəyik. Heç bir problem olmadan dairələrdən də məntəqələrə çatdırılmasını təmin etmişik və həm dairələrdə, həm məntəqələrdə bültenlərin saxlanması üçün də ciddi imkan yaranılıbdır. Onlara seyflər verilib və bütün o qorunma baxımından da, təhlükəsizlik baxımından da aidiyyatı dövlət orqanları öz vəzifələrini orada yerinə yetirəcəklər.